Amma indi bunun da iki başı var axı. Pislik təkcə biz olmur. Boykot deyə vəziyyəti o ədə çatdırdınız ki, indi artıq Rusiyada düşmənin kimdir sualına ən azı iki cavab var. Qərb və Birləşmiş Ştatları. İstəyirsiniz indi Azərbaycanda da belə olsun, nə olar? Əgər kimsə Birləşmiş Ştatların içində Birləşmiş Ştatlara qarşı işləyirsə, bu onun öz problemidir. Biz ya dostluq, ya da düşmənçilik edirik. Daha oyun oynamırıq. Elə oyunumuz da əsl oyun olaraq qalır. Avropa oyunları kimi. Bu kontekstdə bir qadın haqqında xüsusi danışmaq istəyirəm. Ola bilsin ki, kimsə onun adını, kimsə də zadını, kök əndamını xatırlayır. Rebecca Vincent. Bir zamanlar Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyində çalışır, insan haqlarına necə riayət etdiyimizi təftiş edirdi. Səfirlikdən çıxdı adam, amma səfirlik onun içindən çıxmadı ki, çıxmadı. O nəinki səfir olduğunu düşünür, hətta bir az da dərinə gedir. Ona elə gəlir ki, Azərbaycanın eksklüziv proktoloqudur. Azərbaycan Avropa oyunlarını qəbul eləməyə hazır olduğunu bəyan eləyəndən bu qadının ən kəskin statusların hədəfi olur. Qadın az qala terrorçulara xas bir tərzdə Twitterdə açıq-açığına Bakı 2015 hashtagini uğurlamağa çağırır və burada ancaq negativ informasiyalar yerləşdirməyi tələb edir. Ona görə də mən buradan bütün internet müsafirlərinə müraciət edirəm. Hər kəs Bakı 2015 hashtagini qorusun. Sərhədçi sərhədi qoruduğu kimi. Çünki oyunlar təkcə Bakıda deyil, Avropa oyunlarının bizə görünməyən bir böyük parçası da altdan-altdan oynanılır və təkcə Avropada yox.